sizden bir xahişim ile bunu açmamış qələbə gününüzə borçlu olduğumuz şəhidlərin xatirəsini bir dəqiqə sükutla gəlirəcək. Yəni, müharibə olan vaxtda heç bir tarifi, yəni dünya tərəfindən qorunan tarifə abdələrin heç birinə zərər görülməməlidir. Təbii ki, bunu UNESCO-da mədəni siyasında da vardır. Yəni, hər hansı bir problem olarsa, yəni işğal olunan bir ərazidə heç bir ərazilər oraya heç bir güllə atılmamalı, heç bir yəni, atəş açılmamalıdır. Təbii ki, bunu hər zaman erməni bozmuşdur. Keçək indi bir yəni rayonlar hamısı haqqında məlumat verəcək. Ağdam rayonu 1930-cu ildə yaradılmışdı. Dağlıq Qarabağın ərazisindədir. 93-cü ilin iyul ayının 23-cündə rayon işğal olunmuşdu və təbii ki, çox şükür ki, 2007-ci ilin noyabr 7-sində azad olmuşdu. Yəni bu Danışıqlar yolu ilə azad olan 3 dənə rayonumuz var, deyiləm mi? Hansı var idi? Laçın. Biri Laçın, bəli, Ağdam, bir də Kəlbəcər, bəli, bununla biridir. İndi baxaq birə, Ağdamdakı Cümə Məscidi. Ağdamdakı Cümə Məscidi bu 1968-70-ci illərdə tikilmişdi. Memar Kərbəlayı Səfxan tərəfindən tikilmişdi. Onun elə bir aşağısı daşdan, yuxarısı qırmızı kərpicdən örülmüş bir yəni məsciddir. Bu məscidi baxın, yəni bunu xüsusi vermişəm ki, bu erməninin işğalı vaxtı, yəni erməni hər dəfə dünyaya deyirdi ki, biz məsciddə işimiz yoxdur. Baxın, yəni heç bir uçqunluqla, yəni bomba atılmış. Halbuki baxın, bir inək tövləsi, donuz tövləsi eləmişlər, çox təəssüf. Yəni həm də orada yəni ərəb dilində yazılar da var. Yəni buna hər dəfə biz baxanda çox acınacaqlı bir durumdur baxırdıq. Amma digər şəkildə isə baxın, yəni o məsciddə artıq biz erməni və onun heyvanlarından təmizləyərək artıq ora İlham Əliyev və Mehriban xanım da ora girmişdi. Hətta Mehriban xanım ora Kəlavayıya bükülüb Quran da bağışlamışdı. Yəni Kəlavayı təbii ki bizim tarixi simvolumuz. Quran da yəni Quranın yeri haradı təbii ki məscid. Bu isə Xaçın Dərbətli abidəsidir. Xaçın Dərbətli abidəsi 1314-cü ildə tikilmişdi və yəni bu buna da Qutlu Musa türbəsi də deyirlər hətta. Buna giriş gidişi də yəni bu haqqında məlumat verilir ki, belə türbə var. Bu yəni bu da Ağdamdadır. İndi keçək Ağdərə rayonu. Ağdərə rayonu 30-cu ildə yaranmışdı. Və Ağdərə rayonu yəni bəzən Ağdərə rayonu Mardakı adlandırmışlar erməni adı qoyub, təbii ki, bu Sovet hakimiyyəti vaxtında olan bir dövrdə idi. Yəni, hər cür bu rayonu bizim sanki tarixi toponimimizdən çıxartmağa çalışırdılar. Təbii ki, yenə də təəssüf ki, artıq Ağdərə rayonu noyabr 10-da azad olmuşdur. Bir hissəsi oktyabr 3-dədir, noyabr 10-da da bu müqavilələ alındı, amma hal-hazırda Ağdərə rayonunun yarı, baxın, bu hissəsi hələ bizdə deyil. Yəni, bəzi hissəsində isə Rus hükmərandı qüvvələri hələ oradadır. 5 yıldan sonra inşallah ki, onlar da gedərlər tamamilə bizim özümüzdə keçər. Bu Ağdərə rayonunun müqəddəs yerisi məbədidir. Bu müqəddəs yerisi Azərbaycanda gəlmiş, ilk dəfə xristiyanlığı yaymaq istəyən bir keşişdir və bunun şərəfinə tikilmişdir. Çox 2000 metr yüksəkdir, yəni uca bir zirvədə tikilmiş bir abidədir. Həcum Mömin Vaçaqan da orada bərpa eləmişdir, hətta deyilə ki, həmən yerdə elə onun dəfini var.
İndi siz Cəbrayıl rayonuna keçək. Cəbrayıl rayonu təbii ki 92 kəndi var idi. Bir şəhər, iki qəsəbəsi var. Yəni Füzuli Qubadlı rayonları ilə həmsərhəddir. Cəbrayıl rayonu avqustun 23-də işğal olunmuşdu. Çox təəssüf 93-cü ildə, amma çox şükürlə deyirik ki, oktyabrın 4-ündə, yəni keçən ay gedildi, tam oldu onun azad olunması günüylə. İndi baxaq görə Cəbrayılda nə var? Təbii ki, biz tarixən hər zaman dediyimiz kimi Xudafərin körpüsü var. Xudafərin körpüsü 27-ci ildə inşa olunmuşdu. Şəddad hökmdar tərəfindən inşa olunmuşdu. Sırf bu körpünün iki əhəmiyyəti var. Həm ticarət üçündür, həm də döyüş, yəni hərbi üçündə tikilmişdir bu körpü. Amma bu körpünü İbrahim Xəlil xan, Qarabağxan İbrahim Xəlil xan bu körpünü Qacar bura hücum edən vaxtdır, cənubda şimalı hücum edən vaxtdır. Onu dağıtmışdır. Amma sonra da yəni çox təəssüf ki, öz tikdirdiyimizi özümüz dağıtmışıq. Amma sonra da bərpa olundu. Baxın, Xudafərin iki dənə Xudafərin var. Baş Xudafərin, bir də balıq Xudafərin deyirlər. Böyüyü, bu kiçiyə, yəni kiçik Xudafərin, bir də böyüyü. Amma indi də düzdür, qalıbdır, amma çox uçulmuş bir vəziyyətdədir. Artıq o qoruq kimi bizə, yəni Cəbrayıl geri dönəndə Xudafərin körpüsünün hazırda olunması isə oktyabrın 18-də Füzulidən bir gün sonra. İndi isə Füzuli rayonu, təbii ki, Füzuli rayonu belə deyək, bizdə azad olunan vaxtı ən çox şəhid verən həmən rayon oldu. Onun da səbəbi, yəni ermənilərin daha çox müdafiə üçün qoyulduqları bazalar orada idi. Yəni, çox təəssüf ki, şəhidlərin ümumiyyətlə əksər faizini orada verdi biz şəhidləri. Bu, onun əvvəlki adı Qaryagil idi. Amma sonradan Füzulinin yubileyinə əsasən 59-cu ildə onun Məhəmməd Füzulinin şərəfinə Füzuli rayonu adlandırmışdır. Bu da avqustun 23-də, 93-cü ildə ermənilər tərəfindən işğal olunmuşdur. Amma çox şükür ki, oktyabr 17-sində bizim Rəşadətli ordumuz onu geri qaytarmışdır. İndi baxaq görə Füzuli rayonunda nə var? Qarğabazar var, bəzən Qarğabazar deyilər, bəzən Hacı Qiyasətli məscidi deyilər. Hacı Qiyasətli burada Dizaq məliyi idi. Dizaq biz bilirikdə Qarabağda bir çox məliklər vardı və o məliklərin biri Dizaq məliyi idi. 1933-cü ildə buranı dikdirmişdi. Hətta o kəndin kətxudası imiş. Həm də yəni, belə deyək də, sırf hörmət olaraq öz dikdirmişdi, öz büdcəsi hesabını. Kəlbəcər rayonası 2 aprel 1992-ci ildə bizim düşmənlərimiz ermənilər tərəfindən işğal olunmuşdur. Və biz fəxr edirik ki, indi hal-hazırda Kəlbəcər rayonu bizim zənnimizdədir. Və biz fəxrlə deyirik ki, Kəlbəcər rayonu işğaldan azad olub. Kəlbəcər rayonu qədim tarixə malikdir. Arxeoloji qazıntılar zamanında burada tapılmışdır ki, ilk insan alətləri Kəlbəcərdə hazırlanıb. Kəlbəcər rayonunun mənası çay üstündə qala deməkdir. Və Kəlbəcər rayonu böyük bir tarixə malikdir. Kəlbəcər rayonu biraz çox dağlıq rayondur. Yəni, yaxşı ki, onlar danışıqla alınmışdır. Çünki bəlkə də daha çox şəhid verəcəkdir orada. Kəlbəcər rayonu aprelin 3-də 93-cü ildə işğal olmuşdur. Bir də orada çox əsirlərimiz çox düşmüşdür orada. Bizə 10 saat vaxt vermişdilər Kəlbəcər rayonu boşaltmaqdan ötürü. Aldı ki, biz vaxt vermişdik, plus əlavə 10 gündə vaxt istəmişdilər. Onun yenə də bizim təbii ki, hər zaman ermənilər fərqli olduğumuzu hər zaman sübut etmiş olduq. Xudavəng məbədi var, çox gözəl məbəd, yəni uzaqda hələ də yəni qalmaqdadır. Burada Albaniyanın, yəni Albaniya dövləti olan vaxtından var idi bu Xudavəng monastırı. Və burada Ağdərə Kəlbəcər magistral yolunun kənarında yerləşir. İndi bəzən çəkilləri Kəlbəcərə gedən vaxtda, bax bu həmən monastırdır. Onlar hələ də, yəni son günə qədər ermənilər artıq oranı öz xristiyanlar, özlərinin kilsələri kimi təqdim edir. Xeyr, qəti belə bir şey deyil. Biz ümumiyyətlə, yəni biz bunu hər dəfə vurğulamalıyıq ki, İslamdan qabaq biz xristiyan dövləti edir. Xristiyan dövləti olmaq o demək deyil ki, biz erməniyik. Xeyr, sadəcə bizim dinimiz bu idi. Sadəcə Məhəmməd Peyğəmbər, yəni ərəblər bizə gələndən sonra artıq biz öz dinimizi dəyişdik. Bəzi dağlıq rayonlar da qaldı. Təəssüf ki, qaldı. Çünki ərəblərin yəni onlar üçün real şəraiti uyğun deyildir. Çox bizim dağlıq zona ərəblərin hücum edən vaxtda bizim dağlıq zona sadəcə unutdular. Çox təəssüf ki, unutdular. Gərək oranı tamamilə İslamlaşardı ki, bugünkü bizim bu özümüzdən qalma Alman kilsələrini biz erməni hər dəfə bunu vurğulayır ki, baxın, bura bizim kilsə, bizim oldu. Bu da sübut kilsə. Halbuki o kilsə elə bizimdir. Onu da biz sonda baxdalaşıb deyərəm ki, necə oldu ermənilər bizim kilsələri rəhbəri elədilər.
çevirə bilərsən. Sonra Gəncə səhər məbədi var. Bu məbəd də 13-cü əsrdə tikilmişdi. Təbii ki, bu da sırf bax belə bir şey olmuşdu. Burada monastırı elə bir monastırı tikənin sahibini qətlə yetirmişlər aparıb Hülakilər dövründə, yəni Monqollar. Amma sonra da onun cəsədini Pəzdal oğlu gətirib, amma sağ olsun, yəni o dövrdə yəni cəsədi gətirmək hər adamın işi də deyil. Atasının cəsədini gətirib, yəni və bu monastırda məbəddə basdırmışdı. Və amma bura qədər 36-cı ilə qədər deyəndə, 36-cı ilə qədər burada sanki bütün kilisələrin mərkəzi bura idi. Amma sonradan təbii ki 1836-da belə bir fərman, Rusun fərmanı var ki, Azərbaycanda olan bütün kilisələrin hamısı vahid bir ləğv olunub, hamısı Rusiyaya tabi edilməlidir, mərkəzi tabi edilməlidir. Biz də ondan sonra tamamilə ləğv elədilər bunu. Laçın rayonuna keçək. Laçın rayonu hələ də yəni Laçın dəhlizi deyirik. Biz hər dəfə yəni müharibə bitsə də bu sözü hələn işlədik. Çox gözəl strateji bir yerləşir və buna görə də biz Laçın dəhlizindən Türkiyəyə gedən yəni yol olacaq. İnşallah yolcu artıq növrəsi də qoruldu onun. Yəni bu Laçın dəhlizinə ona görə erməni vermirdi ki, sanki ümumiyyətlə biz bilirik ki, erməni Rusiya erməniləri Azərbaycanla Osmanlı arasında bufer zona yaratmışdı. Bufer zonda bilirsiniz də, yəni bufer bilirsiniz yəni maşını, yəni dəyən vaxtı bilirsiniz ona dəyəsin. Yəni sanki arada qara tikan kolu kimi bu erməni tərəfi gətirdilər bura. İndi bax ona görə istəmirlər ki onlar sabahdan yenə biz Türkiyədən artıq bir əvvəl gedən yerimiz dəyək yox idi. İndi artıq qatar yolu ilə maşın yoluna belə gedə biləcəyik. Onu da vurğulayaq ki artıq Türkiyədən bizim sadəcə pasportun, xarici pasport belə yoxdur. Pasportun belə gidiş gəlişimiz var. Laçında Ağoğlu məbədi, bu da hal-hazırda qalmaqdadır. Çox gözəl 5-ci, 6-cı əsrə aid abidədir. Bu da yəni, hələ də, o qədər möhkəm tikilibdir. Hələ də bu abidə var. Təsəvvür edin, 5-6-cı əsr, yəni biz artıq 20-ci əsrdəyik. 15-16 əsrdən öncə tikilmiş bir binanın hələ də möhkəmliyi qorunması çox gözəl bir şeydir. Bir şey də vurğulayaq, bizim Sovet vaxtı bizdəki məscidləri ambar edirdilər, amma öz kilislərini saxlayırdılar. Məlikəncilər türbəsi və ya cizimli türbəsi deyirlər. Bu da Laçındadır. Bunu da, yəni, ümumiyyətlə, türbə, harada türbə sözü sizin qarşılaşırsınız, onu bilin ki, bu ərəbdən bu üzəri, yəni, müsəlmanlara aid olan bir şeydir. Bu da türbə deyir, o qədər 12-13-cü əsr aiddir. Həm də, yəni, çox, bax ki, verir, çox bəzəkli, düzəkli deyil. Sadəcə, yəni, tikilib türbə olmaq, yəni, görür, uca da bir zirvədə tikilibdir. Yəni, bu da Laçında olan bir türbədir. Təbii ki, inşallah qismət olar, bir gün ora tur edərək, görək bu anasını. Qubadlı rayonu, yəni Qubadlıda 33-cü ildə yaranmışdır. Qubadlıda yenə bizim oktyabr 25-ci ildə azad olmuşdur Qubadlı. Amma 93-cü ildə işğal olmuşdur, çox təəssüf. Amma Qubadlı rayonu əvvəl parçalayıb və zənginlər rayonu birləşdirmişlər, sonra təzədən qaytardı. Yəni biz ümumiyyətlə dağlıq Qarabağ zonası olan bütün rayonlara sanki başqa bir müxtəlif işlər gətirir ki, bizim tarixini unutdursunlar. Burada Laləzar köpü, görürsünüz köpü necə gözəl köpüdür. Laləzar köpü kənardan biri baxanda onun gözəlliyi qəşəngliyi, yəni vurgulanır. Burada iki çayın arasında olan köpüdür, bəli uşaq çayı üzərində salınıbdır. Özlə xüsusi bir vurgulama lazımdır ki, burada xüsusi bəhdlər yoxdur. Qaya var, burada da qaya var. Qayanın üzərində ucaqdır. Bax, onu da tağı da yeri olmaq, sabahların su daha çox gələrsə, köpünü vurub uçurmasın. Çox su, köpünü çeyirlər aşağıda, səliyəsi aşağıdır. O da, o dağlıq zonadır, çoxlu qaya, ağaçlar da su hissiyyələ gətirə bilər və o maniyə olmasın, görə nə qədər düşündür. Aşağısı dikan var idi, yuxarısı düzdür. Yəni, istəmir, çox, məncə, geniş də deyil. Yəni ki, insandan kesməsi üçün, malqaran kesməsi üçün olan bir şeydir. Şuşa, bizim şuşamız. Buyur. Deməli, Şuşa şəhərinin təməli 1752-ci ildə Qarabağın Fənahəli konfrətindən qurulub. Şəhəri ilk baxlarda Xanlı şəhərini Fənahabad adlandırıblar. Sonra 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində Şuşa Qafqazın musiqi məktəbinə çevrilmişdi və Şuşanın Şuşa Paris və Xıza Qafqaziyanın konservatoriyası da adlandırıblar. Şuşa şəhəri 1992-ci il may ayının 8-də erməni birləşmələri tərəfindən işğal olmuşdur və işğal nəticəsində 195 nəfər xüsusən asılı qətlə yetirilmiş, 165 nəfər yaralanmış və 20 mindən artıq əhali isə öz doğma yurdlarını tərk edərək məcburi köçkün vəziyyətinə düşmüşdür. Və nəhayət 28 illik həsrətdən sonra Müzəffər Azərbaycan ordusu Ali Baş Komandanın rəhbərliyi altında bu 44 gün müddətində vətən həsrətinə son qoydu.
Şam işğalının azad edilməsi müharibənin həlləyəcəyini olmuş və Azərbaycanın strateji üstünlüyünü itirmişdir. Azərbaycan xüsusi təyinatlı qüvvələri 7 noyabrda şəhərin qalıqlarını dırmaşaraq İngiliz vasitəsilə şəhərə daxil olmuşdur. Və onlar tezliklə erməni birləşmələrini şəhərdən qovmuş və Azərbaycan Respublikasının prezidenti İlham Əliyev 8 noyabrda Şam işğalının azad olduğunu bəyan etmişdir. Bu qələbənin zəfəri bizlərə yaşadan isə Ulu Öndər Heydər Əliyev siyasi kursunun layiqli davamçısı, ölkə prezidentimiz, Ali Başkomandanımız İlham Əliyevin qətiyyəti, siyasi iradəsi, güclü ordumuz və şəhadətli əsgər və zabitlərdir. Bəli, çox sağ olun. Bəli, hətta Şuşanı biz alınan jurnalist vardı, gəlib, çünki biz hər dəfə həm, belə deyək də, danışıq yolu ilə müharibə aparıldı, həm də belə bir müharibə aparıldı. Orada demişik, niyə Şuşa? Niyə görə, yəni siz nəyə görə məqsəd Şuşadır? O isə qəşək, yəni bu sadəcə ajitaj yaratmaqda ötürü deyirlər, sanki duyur ki, çaşbaş eləməkdən ötürü. Yəni prezidenti olan bir sual idi. O isə qayrıq dedi ki, Almaniya jurnalistləri də çox qəşək düşünülmüş bir cavab idi. Sizə dinləyəcə ki, Elzas Lotaringiya maraqlıdır, daha gözəldir, bizim də Şuşa gözəldir. Elzas Lotaringiya həmişə Fransa'na, Almaniya arasında olan bu bahsəli bir zonadır. Və Almaniya deyil bizimdir, Fransa deyil bizimdir. Sizə necə olaraq həssas bir noktərsə, bizə də həssas noktərimiz var, buradır. Sebebə. Yuxarı Gövhərava məscidi, Şuşa şəhərinin mərkəzi meydanda yerləşən və şəhər arasında tikilmiş ən qədim məscidlərdən biridir. Məscid Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi tərəfindən ölkə əhəmiyyətli tarix mədəniyyət abidəsi kimi qeydə olunmuşdur. Yuxarı Gövhərava məscidinin inşası 4 mərhələdə həyata keçirilmişdir. Ərazidə ilk məscid Qarabağ xanlığının və Şuşa qalasının banisi Pənahəli xanın göstərişi ilə Qarabağ xan sarayı ilə paralel təxminən 1750-ci illərdə inşa edilmişdir. Daha sonra isə İbrahim Xəlil xan hakimiyyətə gəldikdən sonra isə 1768-69-cu illərdə daşdan yeni məscid tikilmişdir. 1883-cü ildə isə Gövhərağanın maddi vəsait əsasında 3-cü məscidin yerində Şanın 4-cü və sonuncu məscidi də tikilmişdir. Sonra məscidin eyvanın tavaları üzərində Quran ayələri yazılmış dekorativ renk uzanır və yuxarı Gövhərağa məscidinin daha möhkə nokta hissəsində diametri 5 metr malik olan 2 gün bəsələdənir. Bəli, yəni onu da vurgulayaq ki, bu məscidə, yəni bütün yerlərdə qədim zamanların söhbətidir. Məscidlər hər zaman biraz mərkəz yerlərdə tikilirdi. Ən çox bazarın yaxınlığında tikilirdi. Onun da səbəbi, yəni biraz insana işi daha da yüngülləşdirmək. Bazarla gedib iş, məsələn, namaz qılan vaxtı uzaq daha məsafə gedilməsin deyə, daha da insanları məscidə yaxın olsun deyənə bax olurlar və şəhər meydanında, sarayın yaxınlığında, bunun yaxınlığında da bazar vardır. Şuşanızdır. Yəni bu şəkildə xüsusi seçmişəm ki, yəni artıq bu burada gəlib özdə, yəni bu hər belə deyək də bu həssas nöqtələrin sanki ayaq yalın içəri girmək, onun divarını hər iki prezident məqamını öpüb içəri girdilər. Yəni bizim üçün fərqi yoxdur. Yəni sanki bizim belə deyək gözəl bir qızımız düşmənlərinə getmişdi, onu geri qaytardı. Və onu bu da Vaqifi məqbərəsidir. Çox gözəl bu Vaqifi məqbərəsini yenidən bərpa oldu. Bu Vaqifi yubileyi, bunun məqbərəni Heydər Əliyev tikdirmişdi. Amma sonradan onun bərpanı İlham Əliyev elədi. Bu da yəni önündə olan şəkillərdir, bunu xüsusilə deyirəm. Yəni bərpa olmamışdan vəziyyət, gündə vəziyyət sifətində qoyulmuş. Yəni əvvəlcə mə vəziyyəti belə idi. Erməni bunu göstərir ki, mən istəməmişəm. Görünür ki, dağ tökmüş. Amma bir dağ görünür. Neçə gün ərzində bərpa elədi? Bir neçə ay. Ay ərzində. Hə, müddət ərzində, çox yox, çox az müddət ərzində, çox az. Yəni, o qədər gecə bir zor şey edilmişdi. Mayda çıxaldan azad edilmişdi, mayda açılış oldu. Bəli, hazır edin. Bir dənə əlavə edeyim, mənim zəhmət olmasa. Deməli, uşaqlar, noyabrın, dekabrın 14-də bu birinci məqbərənin açılışı olmuşdu. Heydər Əliyev Şuşada çox güclü qar yağırdı, birisi ki, oranın iqlimi, sərt iqlimdi. Dekabrın 14-də Heydər Əliyev özü həmin məqbərənin açılışını etmişdi. Bu illəri 2021-2020-ci ildə eyni vaxtda İlham Əliyev, bax bu getdiyi vaxt, eyni dekabrın 14-də İlham Əliyev, Mehriban xanım və qızı həmin məqbərəyə gediblər, oranı ziyarət ediblər və elə orada da söz vermişdi ki, məqbərə yenidən bərpa olacaq. Və elə məqbərə də bərpa oldu, Vadi Payizə günündə açılış oldu. Çox şükür.
Xocalı rayonu bizim yaralı Xocalımız. Biz Xocalını hər dəfə necə xatırlayırıq? 26 fevral Xocalı günü kimi. Amma hər dəfə yəni Xocalı düzdür. Yəni bizdə çox soyqırımlar olub təbii ki. Amma Xocalını hər zaman 92 fevral 26-sı gününü biz həmişə eyni anı yaşamış kimi yaşayırıq. Çox şükür bu da geri qaytarıldı. Yəni hərdən onu deyirəm. Yəni pis şeyləri çox düşünməyək, unutmayaq. Bu mütləqdir. Yəni o demək deyil ki, biz Xocalımız geri qayıdıb biz hər şeyi unutmalıyıq. Yox. Unutmayaq ki, sabah yenidən başımıza gəlməsin. Xocalı da noyabr ayında yenidən geri qaytarıldı. Xocalı da ərazisində bəzilərində yenidən Rus sülhməramları hələ də orada qalır. Əsgəran qalası Xocalıda olandır. Bu qala 18-ci əsrə aiddir. Pənahalı xanın göstərişi ilə tikilmişdir. Qala görəndəcə gözəldir, təsəvvürlüyüm qalalı. Ümumiyyətlə, bu qalaların yəni, əhəmiyyəti təbii ki, düşmən hücumuna qarşı olmaq üçündür. Yəni, qalaların, bəlkə olub, indi dolubdur. Qalaların dibini xəndəklə qazırdılar, oranı suyla doldururlar. Çox vaxt da yandırırlar, bankı düşmən. Biraz, belə deyək, ləngisin müdafiə üçün, yəni hücum üçün. Təbii ki, qalanın üzərində də yenə əsgərlərimiz dururdu. Ulubaba monastırı, Ulubaba sırf bu monastır haqqında məlumat ümumiyyətlə yox idi. Bunu Google Translate-ə girib erməni dilində tərcümə etmişdim. Yəni erməni 13-cü əsrdən qalmadı. Bu da müqəddəs Georg yəni olaraq yəni ermənilər özlərini kilsəsi olaraq düşünürlər, amma təbii ki bu da Alban yəni dövlətindən qalma deyək də oradakı yaşayan xristianlardandır, amma 13-cü əsrdə tikilmiş. 13-cü əsrdə o Hülakünən dövrünə düşür. Hal-hazırda qalmaqdadır. Xocavənd rayonu, Xocavənd ümumiyyətlə biz dedik ki, Xocalı, Xocavənd, Xankəndi bu biraz bizim yaralı yerimizdə, hələ Rus sülhməramları burada olduğuna görə, amma yenə də yəni ermənilər keçdirsə orada təmizlənəcəklər. Bu yəni sözsüzdür. Azıq mağarası, yəni tarixçilərin gözü bəy kimi bildikləri bir yer, Azıq mağarası ordadır. Azərbaycanı ən qədim dünya iş siyasi xəritəsində 4-cü yerə qoyan bax bizim bu mağaradır. Bizim bu mağara 1968-ci ildə Məhəmməd Əli Hüseynov tərəfindən kəşf olunmuşdu və oradakı o 700 min öncəki ocaq izləri, qadın at çənə sümüyü bizim mağaradır. Yəni burada ermənilər özləri tarixi araşdırma edir, güy ermənilərin mağarasıdır. Yəni bunda da artıq sübut olunur ki, xeyr o ermənilərin deyil. Hətta çevirə bilərsə İlham Əliyevində orada Azıq mağarasında Mehriban xan da oraya getmişdi və bir daha sübut olunur ki, bizim olan bizimdir. Tağlar bu da yəni Azıq mağarasının yaxınlığında olan Xocavənd rayonunda olan bir mağaradır. Burada da tapıntılar tapılmışdır. Yəni biz necə bu Ağ Paleolit dövrünü, Paleolit dövründə deyirik mağaralar sayırıq, qədim mağaralar sırasında saydığımız Azıq mağarasından sonra sanki ikinci yerdə olan Tağlar mağarasıdır. Amaras monastırı 4-cü əsrə aiddir. Bu da Xocavənd rayonunda yerləşir. Tuz kəndi ərazisindədir. Hələ də bu monastır qalmaqdadır. Belə fikirləşəndə məscidləri dağıdıblar. Öz monastırlarına özün küləri kimi təqdim edəməkdən ötürüb onların hamısını saxlayıblar. Biz də onun keçən dərsdə də demişdik. Onların xatı ilə bizim xaçda fərqlilik var. Qarabulaq məbədi. Bu məbədə çox dağılıbdır. Bilməm, indi qalıb qalmıyor, amma məncə köhnə şəkil olmalıdır bu. Yəni, artıq o qədər qalanın üzərində ot belə bitibdir. Amma yenə də bu da bizdən qalmadır, biz dikdiyimizdir. Yəni, ermənin burada heç bir daşında izi yoxdur. Zəngilan rayonu da bizim, belə deyək də, Naxçıvanla Qarabağ sanki ayıran, Azərbaycan ayıran rayonlardan biridir, bilərəkdən yaradılmış bir rayondur. Təbii ki, 19-cu əsrin əvvəllərində bunu ayırmışlar. Yenə də elə bu yol Türkiyəyə gedəcək yolun biri bu Zəngilandan keçir, Laçın Zəngilan dəhlizindən. Zəngilanda 8-ci uşaq türbə var, 14-cü əsr aiddir. Yəhya ibn Məhəmməd türbəsidir. Bu da yəni 14-cü əsrdə yenə Hülakilər dövrünə düşür. Ümumiyyətlə, Hülakilər dövrünü biz bildiyimiz kimi, bu Qazan xan var deyib, onlar hakimiyyətə gəlmişdilər, amma təbii ki, Monqollar bilir ki, onlar səma Allahına, onlar tenriçilik, onların dinləri tam fərqlidir. Onlar bizə gələndən sonra Qazan xan İslam dinini qəbul edir, sırf öz hakimiyyəti gücləndirmək götürür. Və ona görə də məhcidlərə imkan verir ki, türbələr, məhcidlər tikilsin. Elə bu onun üçün, yəni bir çox, belə deyək, Qarabağ zonasındakı bir çox abidələri, məbədlər sanki elə o dövrdə tikilmişdir. Qazax rayonu niyə? Deyə bilərsiniz ki, ay mənim Qazax rayonunun təəssüf ki, bəzi kəndləri işğal altındadır və Qazax rayonu haqqında onun çox suvur oladım ki, bizim hələ inşallah ki, inanıram Qazax rayonundakı kəndlərimiz də geri qaytarılacaq.
Qazax rayonunda, bax yuxarı Əskifara kəndi, Alban məbədi. Bu hal-hazırda bəzən də 2 il öncə biraz mübahisə düşmüşdü. Bu bunun yanında bu sırf sərhəddədir. Bax bu məbəd, ya ona görə bunu elədim ki, tam hələ bizim əlimizdə bizimdir, amma tam hələ bizim əlimizdə deyil. İnşallah ki, ermənilər daha da biraz çəkilərlər Qazaxın ərazisində, işğal olmuş ərazilərdən və bu təzədən bizim Mədəni Turizm Nazirliyinin nəzərində keçər. Hər sonda təbii ki, azad abidələr görmək ümidiyle onu çox mən arzulayıram. İnşallah qismət olar. Belə turlar hələ ki, dövlət səviyyəsində oraq üstü qonaqlar gedir. İnşallah bir günlər belə turlar açılar, məktəblərə göndərərlər, məktəblərə göndərərlər. Orada söz verirəm sizə, tarix mədəmi kimi, məktəb rəhbərinə bərabər. Gedirik ona qəşəyən. Yəni, ora gedib, belə deyək də, məncə birinci o necə bak keçək o uşaqlara demişəm ki, ora bizim üçün sanki Kəbə Məkkə olmalıdır. Yəni, onun hər torpağında şəhidlərin qanı var. Necə bir şəhidləri hörmətlə anırıq. Yəni, onlara, yəni, onlar o qədər 2907 şəhidimiz var. Yəni, o 2907 cavan deməkdir. Onlar, yəni, ürəklərin canlarını qoyublarsa, biz onlara, yəni, ömrümüzün sonuna qədər bu cür rahatçılıqla azad olmuş torpaqlardakı abidələri deyiriksə, doğrudan deyirəm, onlara borçluyuq. Yəni, onlara bugün sona qədər, yəni onları hörmətlə anıb, bir il, iki il yox, ömrümüzün axırına qədər. Siz çox xoşbəxt uşaqlarsınız ki. Yəni, necə bu 41-45-dən danışanda qoca babalardan bir kəmi soruşmaq lazımdır ki, görsün nə olmuşdur, nə ayırmışdır. Amma artıq siz inşallah o böyüyən, biraz ali təhsil olan vaxtı, sonra İnşallah ailə qurandan sonra da, yaxşı bir iş sahibi olandan sonra da sizdən gəlib soruşacaqlar ki, nələr olmuşdu onda? Sizdə bir 10-15 il sonra onlar görməyəcəklər. Siz danışarsınız. Necə xalqın birini yolduğunu, onda vurur, son 200 ildə bu qədər biz bir olmamışdıq. Bu da çox xoşbəxtdir. Sanki sırf xalq kimi formalaşmağa bu keçənlər oldu bizim. Çox şükür bugünə doğrudan, yəni mənim üçün çox qürur verici bir şeydir. Bəlkə mən belə deyim də, 2 il öncə Paşinyanın Qarabağda rəqs eləyəndən sonra mənim bir taqçı kimi tamamilə ümidim üzülmüşdü ki, artıq bu Qarabağda elə bir şey olmayacaq. Amma nə yaxşı ki, mən yanıldım. Nə yaxşı ki. Çox sağ olun. Bəli. Yəni, bugün mənim biz zəfər tariximizdir. Bir il bundan qabaq həyatlarını itirmiş şəhidlərimizi necə anırıqsa, torpaqlarımızın işğaldan azad olması bizim üçün necə qürur vericidirsə, 30 il əvvəl biz, siz də hətta bilirsiniz ki, tarix dəfələrlə biz an günləri keçirirdik. Yəni, dəfələrlə olub ki, sizin üzünüzdə, gözünüzdə yaşı mən görmüşəm. Hər Qocalının arxın biz qeyd edəndə Şuşadır, o birisi rayonlardır. Yəni, uşaqlar ürəklə necə o anın günlərinə hazırlaşırlar. Həmimiz kədərimizi birlikdə yaşayır. Amma şükürlər olsun ki, bir il bundan qabaq şanlı ordumuz, rezidentimizin zəfər bizə necə yaşatdı. Bu tarix sizin tarixinizdir, sizin qürurunuzdur. Bütün hamısı Füzulidə, Xocavənddə, Zəngilanda, Kəlbəcədə, hamısı bizimdir. Biz əgər onların arasında fərq qoysaq, onda biz yenə də parçalanacaq. Yəni bu bütövlüyü, bu həmrəyliyi həmişə biz birlikdə olaraq, hamısı bizimdir deyib qorumalıyıq. Gələcəyin tarix yazanları sizsiz. Bu hadisələri siz yaşamışsınız. Bizim ömrümüzün yarısı gedib. Amma gələcəkdə sizin övladlarınız o sualları sizə verəcəklər.